Azərbaycanda yerli gəmiqayırma sənayesinin mövcudluğu Xəzərdə minimal xərclə maksimal yük götürmə imkanına malik unikal layihələr və yeni konsepsiyalar əsasında gəmlərin tikintisinə imkan verir. Ropax tipli gəmlər də bu qəbildəndir. Yeni gəmlərin tikintisi və donanmaların yenilənməsi Prezident İlham Əliyevin xüsusi nəzarətindədir və bu istiqamətdə atılan addımlar gəmçiliyin strateji inkişaf planına uyğun həyata keçirilir. ASKO yaradılan vaxtdan bugünədək 7 il ərzində 18 yeni gəmi istismara verilib. Son bir ilin pandemiya reallığının xüsusi şərtləri altında keçdiyini nəzərə alsaq, dövlət parçasının davamlı inkişafa yönələn iqtisadi strategiyasının miqyası daha aydın nəzərə çarpar. Bu gəmlərin alınması əsasən Azərbaycan Xəzər Dəniz Gəmçiliyin fəaliyyətindən əldə etdiyi mənfəət hesabına maliyyələşir. Bununla da yerli bazara sərmayə yatırım edilməklə səhmdarı dövlət olan müəssisəsi kimi Azərbaycanda yerli gəmi tikintisi sənayesinin inkişafına və yeni iş yerlərinin yaranmasına töhfə verilir. Hazırda Azərbaycan üzərindən tranzit keçən avtotexnika və vaqonların Xəzər dənizindən daşınmasının ümumilikdə 13 bərə və 6 roro tipli gəmlər həyata keçirir. Onların hamısı ASKO'nun donanmasına məxsusdur və ASKO bugün Xəzərdə yeganə bərə operatorudur. Ropax tipli gəmi bərələrinin Transxəzər beynəlxalq nəqliyyat marşrutu üzrə yükdaşıma zəncirinin mühüm həlqəsi olmaqla Xəzərin şərq və qərb sahilindəki dəmir yollarının dəniz üzərində birləşdirilməsi, Azərbaycan coğrafi mövqeyi və transit potensialından daha səmərəli istifadəyə xidmət edəcəyi proqnozlaşdırılır.